Allah şehitlerimizi rahmet eylesin. Kan ile tarih yazan. Şibyaz, ya Şibyaz, Allah kahretsin. Allah şükür olsun. Geçmişkiler de abdaki yarışı. Bugün de kan ile tarih yazan. Karabağ döşlerinde. Allah rahmet eylesin. Allah canım şehitlerimizi rahmet eylesin. Karabağ döşlerinde İcitlice'den Kadir kardeşimizin mezarını ziyaret etmeye gelirler. Birinci Karabağ. Veteranları ve gazileri. Sağ ol, sağ olsun. Ben de eziyet çekir seni. Ben de vatanparlar sevdim. Çok sağ ol. Salam çatçı. Salam, salam. Dediğim kimi hal-hazırda bugün birinci Qarabağ veteranı ve qaziləri Qədirin məzarını ziyaret etmeye geldiler. Mən də özümə bir borc bildim. Çəkib işıqlandım ve ikinci Qarabağ müharibəsinin qanı ilə tarix yazan tarixləri adlarını yazdıran qəhrəmanlarımız Xose Müşri Zakiroğlu ruhu şad olsun. Birinci Qarabağ müharibəsinin şəhidi Qurban Orucoğlu ruhu şad olsun. Şehidimiz Salih Nurettin oğlu Ağayev ruhu şad olsun. Şehidimiz Nuri Xəyal Zakiroğlu ruhu şad olsun. Şehidimiz Cavid Əlfağoğlu Haqverdiyev 92-ci ildə şəhadətə yetişib. Allah razı olsun. Bizim için aziz olan düğünleri Kadir kardeşimizin vefat etmesine aramızdan tez ayrılmasına bakmayarak daima kalbimizdedir, daima bizimledir. Bizim dikkatimiz, kaygımız hemşe Kadir kardeşimize olur. Acak. Allah onu rahmet eylesin. Allah rahmet. Hem de bu günleri aziz günü o mənada ki İmam Hüseyin, şehitler arası İmam Hüseyin'in 700 lira, öyle o dedi iyi az kalmış. Dedim şehit kimi diyor. Düz orada çıkacağız, azizler söylüyor. Allah Teala şehitler arası İmam Hüseyin'e məqamında yer versin. Amin, amin. Şehide beraber gelmişti, döyüştü, canın koydu. Şərəfli döyüş yolu keçmişdir. Allah hamımızın canı salamat eləsin. Bu gün olmayasınız. Amin, amin. Nə deyim valla? Cəmi şəhidlərimizə Allah rəhmət eləsin. Amin. Qədir qardaşımız da. Onlara tayin olan, onlara bərabər olan bir qardaşımız.
Allah hamımızdan razı olsun. Kimin nesi büyüdüyse varsa bu işin. Allah rahmet eylesin. Allah rahmet eylesin. Allah rahmet eylesin. Allah gazilerimize de şefa versin. Amin. Allah şehitlerimize rahmet eylesin. Özü burada olmuyor, kurbette olarak bizden olan uşaqlar da var. Eyvaz həmişə salamı var, həmişə dedi ki, böyle iştirak edəndə oradan uşaqların görüntüsü. Qədirin, necə deyil, qəbir üstündə iştirak etsəz, onu çəkib şəkli. Yəni, Eyvaz sən də yaddan çıxıbsan, sən də buradasan, uşaqların içindəsən. Allah sənin də köməyin olsun, bilirəm. Özün gəlməsən də ürəyim buradadır. Bir kişi, çox qardaşlar iştirak edir, biraz biri burada yaşayır, biri... Şən əlaqədar var. Rusiyada, vəzin əlaqədar hələ bir tərəfdə söyləyən qazanır. Bəli, bəli. İşi olub gələ bilməyənlər var, onlardan da incimirik, onlar da yenə də dərdləri bizlənləndir, bəli. Mən də ikinci qrup, ikinci müharibə, Qarabağ müharibəsinin qaziləri adından Qədir qardaşımızın ruhu qarşısında baş əyirəm. Ruhu şad olsun deyirəm. Sağ olun. Mən istəyərdim ki, burada bizim dünyasını dəyişən digər qazilərimizi də qeyd edəyək. Sərraf qardaşımız Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Ola bilər ki, indi... Bütün şəhid qardaşlar. Bəli, günləri şəhid, dünən şəhidimizin anası Muradın... Muradov. Fərhadın anasının da rəhmətə qeyd dünənləri, məlumatı var. İnşallah o ziyarətimizdə olacaq. Orada da gözük inşallah. Mən orada ümumun statusunda qoymuşam, bütün Biləsuvar cəmaatına müraciət eləmişəm. Sizlərə məlumatlandırmadan sonra tezdən özüm bir fikrə gəldim ki, İstanbul bütün Biləsuvar cəmaatına müraciət eləmişəm ki, gəlin unutmayalım şəhidlərimizi, onların yaxınları, döyüşən qardaşları unutmaqlar. Biz unutsuq, axıl yaxşı olmazlar, yəni bizim tariximiz. Allah nə qədər ömür verib, nə qədər, nə qədər Allah sansa biz unutmayacaq. Sizin üçün bütün cəmaatımız unutmasın. Qurban. Abdullah qardaş, Allah rəhmət eləsin, sənə də başlanğı verir. Kənar, gəl yaxına qardaş. Qardaş, sən hələ mən sizə kim olub, sizin ağır günün yoldaşı olub. Sən mənim qardaşım üzr istəyirəm, bu xoş günümüz olub, amma siz ağır günün yoldaşısınız. Bəli, bəli. Ağır günün. Allah sizlərə də var eləsin, hamımıza başsağlığı verirəm. Siz qaşırsınız. Elə aranızda sirlər olub, mən bilməmişəm, yəni o sizlə onun arasında gedir. Yəni Allah sizlərə, qalanlara can sağlığı versin. Diqqətcə qədər çox sağ olun. Bütün şəhidlərimizi, bütün Qarabağ, bütün ölənlərimizi Allah rəhmət eləsin. Amin. Elə hər birimizin yaşlımız da, dünyasının dəyişəni də, cavanı da, Allah qəni qəni rəhmət eləsin. Əziyyət çəkirsiniz. Diqqətcə görə çox sağ olun. Borcumuzdur, borcumuzdur. Uzaqdan olan bütün yəni, rəhmət edənlərin hamısına Allah rəhmət eləsin. Allah can şəhidlərimizə rəhmət eləsin. Mən dəfələrlə demişəm, deyirəm. Mən qurulmuş abidədir. Bu tarix boyu indi nə qədər gedəcək, onun nə qədər ömrü var. Bu elə bir dərs üçün, nümunə üçün bir şeydir, abidədir. Heç bir rayon. Sizləri var eləsin. Allah sağ olun. Çox təşkil edənlər. Füyün imamın yedisidir, Qədrin deyil dönümdür. Hamımız bizə gedən ehsanat var. Eşdirsin məni. Bir ortaya ehsanat eləyin sonra Allah qəbul edir. Buyur. Qədirin məzarını ziyarətindən sonra Qədirin böyüyü başa çatdı, ocağa gəldilər. Gün Qədirin il dönümüdür. Allah ruhunu şad eləsin. Qədirin siması da bütün şəhidlərimizin Allah ruhunu şad eləsin. Qazilərimizə Allah şəfa versin. Allah Azərbaycanımızı bundan da güzür eləsin. Allah rəhmət eləsin. Allah cəm şəhidlərimizə rəhmət eləsin. Sağ ol, Allah rəhmət eləsin. Allah cəm şəhidlərimizə rəhmət eləsin. Allah rəhmət eləsin. Qazilərimizə də şəfa versin.